Almond Park yaşayış kompleksində möhtəşəm bir mənzillə qarşınızdayam. 4 otaq, 165 kvadrat metr sahəli mənzil, əlavə olaraq qarşısında 300 kvadrat metr terası. Onu da deyim ki, dostlar, qarşısında olan teras hissəsini, yəni alıcımıza şirkət tərəfdən hədiyyə olunacaq. 8 mərtəbəli binanın 3-cü mərtəbəsi. Binanın müasir lift sistemləri yeraltı qarajda var. Known these streets, teaching how to stand tall. Harsh winds turn and every stumble to call. Some lost courage when the climb got steep. Still guarding the secrets I Bina mərkəzi yolun üstündə inşa olunub. draw near. Eyes on the future, never leaning to fear. What once was distant now sharp in the steel. Bakıxanov stansiya ərazisinə tərəf və asan xidmətə tərəf gedən yolun üstündə. Fight, start of the journey when the doubt lost sight. Barriers falling when the Mənzilimizin zalıdır, dəyərli izləyicilərim. Qarşısında olan teras hissəsini videonun sonunda göstərəcəm. Mənzilin daxilindən təqdimatımızı edirik. Zal hardasa 40 kvadrat ölçülərə sahibdir. Mənzilin daxili hündürlüyü də çox gözəldir, dostlar. 3 metrə 20 santim mənzilin daxili hündürlüyüdür. Şirkət tərəfdən şəbəkə pəncərələr də qoyulub, dostlar. Hər bir otağın qarşısında eyvan hissəsi var. Günvuran mənzildir. İndi isə mənzilin digər otaqlarını sizin üçün təqdim edirik. Bura mənzilin geniş hol hissəsi. Qapıdan giriş hissəsidir. Qapıdan giriş hissəmiz. Sanuzel sanitar qovşaq. Burada isə yataq otağımız yerləşir. Göstərək, yataq otağının daxilindən də eyvana çıxışımız var. Bütün otaqlarda şəbəkə pəncərələr qoyulub gördüyünüz kimi. Yataq otağının daxilindən eyvana çıxışımız var. Belə bir eyvanımız var. Məhəlləsinə baxan eyvan hissəsi var. Məhəlləsi də çox gözəldir, dəyərli izləyicilərim. Geniş, uşaqların əyləncəsi üçün, böyüklərin istirahəti üçün hər bir şərait yaradılmış məhəlləmiz var. Bura növbəti otağımız. Buradan da eyvana çıxışımız var. Bura mənzilin mətbəxtidir. Otaqların kvadratı olduqca genişdir, dostlar. Mətbəxdən də eyvana çıxışımız var. Çox gözəl mənzildir, dostlar. Həqiqətən kim böyük kvadratda mənzil axtarırsa, Bakıxanov qəsəbəsində xüsusi yerlərdən biridir. İndi isə növbəti otağımızı təqdim edək. heart is pure, some lost hope when the mountains loom high. Still keeping every oath that won't die. Clear mind ready when the pressure screams. Focused on visions, chasing the dreams. While what seemed distant now forged in steel. Patience and courage. İndi isə dostlar, mənzilin teras hissəsini, videonun əvvəlində dediyim teras hissəsini, 300 kvadrat metrlik teras hissəsini sizin üçün təqdim edəcəm. Dediyim kimi şirkət tərəfdən bu mənzil alana 300 kvadrat metrlik teras hissəsi hədiyyə olunacaq. Belə geniş bir dənə teras hissəmiz var. Belə operatorumuz götürsün. Böyük bir dənə 300 kvadrat metrlik teras hissəsi var. Teras hissəsi də dostlar, məhəlləsinə və mərkəzi yola baxan teras hissəmiz var. Kim bu mənzillə maraqlansa, 1 kvadrat metri 2300 manatdan satışa çıxır. Real alıcı olarsa ev sahibi ilə qiymətdə razılaşmaq mümkündür. Böyük marketlər, marşrut xətti hamısı evin bir addımlığında yerləşir. Neftçilər metro stansiyasına fəaliyyət göstərən marşrut xətti birbaşa binanın qarşısından keçir. Dostlar, mənzilin qiyməti dediyim kimi 1 kvadratı 2300 manatdan satışdadır. Nömrəmiz səhifədə var. Kim istəsə buyurub əlaqə saxlaya bilər. Videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı da unutmayın. Sağ olun, var olun.